bizim kino ve teatr sahəmizdə qeyd eləməliyik ki, ötən gün məs əsa. Bəli, əsa teatrında çox maraqlı bir neçə müddətdir onlar fəaliyyət göstərmədilər. Artıq 2 ildən çoxdur ki, fəaliyyət göstərmədilər. 2 ildən sonra yenidən başladılar. Təbii ki, orada iştirak edən bizim çox yaxın tanışlarımız var. Bəli, bizim əziz istedadlı həmkarlarımız var. Bəli, İctimai Televiziyanın əməkdaşı belə həmin əsa teatrında çalışır. 2 ildən sonra nəhayət ki, onun təbəssümünü gördüm. Nə olub ki, bəs bizim bu günləri xüsusi buraxılışımız olacaq, tamaşamız olacaq və həqiqətən mən də bu sevinci hiss edim. Gəlin, mən istəyirəm bir məlumatı verim. Qeyd edək ki, deməli, Jean-Paul Sartre'ın əsəri əsasında estel tamaşası nümayiş olunub və aktorlar Lalə Süleymanova, Elşən Əskərov, eyni zamanda Səmayə Ağayarovadır. Qeyd edək ki, Elşən Əskərova bir neçə ay bundan əvvəl İctimai Televiziya kanalında yayımlanan Simurq teleserialından əgər izləmişsinizsə, orada başrolda çəkilən aktorumuzda oradan tanıyırsınız. Əminəm ki, çox maraqlı tamaşa olub. Mən özüm də bu sürjəti məmnuniyyətlə izləmək istəyirəm. Baxaq. Oradan, buradan. Əsa, ilk baxışdan sadə görünən bu tərifli söz əslində böyük məna kəsb edir. Hər zaman maraqlı tamaşalarla gündəmə gələn ölkəmizin ilk və tək inklüziv teatrı olan Əsa bu dəfə də çox maraqlı yeni tamaşasının premierası ilə sevənlərinin görüşünə gəlir. Uzun fasilədən sonra öz tamaşaçılarının görüşünə gələn Əsa teatrı maraqlı bir əsəri səhnələşdirib. Tamaşa məşhur fransız filosofu, Nobel mükafatçısı Jean-Paul Sartre'ın bağlı qapı arxasında əsər əsasında hazırlanmış, çıxış yoxdur fəlsəfi dramıdır. Tamaşada 7 aktör iştirak edir. Baxmayaraq ki, əsərin yarım əsrdən çox yaşı var. İlk dəfədir ki, Azərbaycanda bu tamaşa səhnəyə qoyulur və məhz Əsa teatrı bu tamaşanı səhnəyə qoyur. Bu baxımdan həyəcanlıyıq və məsuliyyəti dərk edirik və inanırıq ki, yaxşı, belə deyim, premyera həyata keçəcək. Səhnəyə çıxmaq üçün son dəfə məşq edən aktorların həyəcanını hiss etmək o qədər də çətin deyildi. Çünki onlar da tamaşaçılar üçün çox darıxmışdılar. Mən də burada kiçik bir rola sahibəm. Belə deyək də, cəhənnəmin xidmətçisi rolunda. Çox maraqlı bir roldur. Və əminəm ki, biz bu tamaşa ilə böyük bir səs çıxardacaq. Çünki həqiqətən insanların düşündükləri, ümumiyyətcə, cəhənnəm haqda, cənnət haqda bəzi fikirləri biz burada maraqlı bir şəkildə görsətir. Bəs gəlin görək, uzun fasilədən sonra Əsa teatrının tamaşasına gələn izləyicilərin bu teatr haqqında fikirləri necədir? Afişasını görəndən çox-çox izləmək istəyirdim. Çünki Elşən ümumiyyətlə mənim üçün çox dəyərli bir aktyordur. Onun biraz fərqli baxım görüm nəyə niyəcək. Amma əminəm ki, öhdəsindən gələcək. Əsa teatrı haqqında bir şey deməyəcəm, çünki çox hörmət elədiyimiz bir teatrdır. Uğurlar arzulayıram sadəcə olaraq. Sartre'ın əsəridir, həncə çətin bir tapşırıq olmalıdır həm aktyorlara, həm rejissor üçün. Amma inanıram, uşaqlara inanıram, çünki istedadlı insanlardır, Səmayə də, Elşən də, Lalə də. Böyük-böyük nailiyyətlər arzulayıram hər birinə, aktrisalara, aktorlara. Uğurları bol olsun, həmişə onların sevincini görüb, alqışlayıb və yanlarında olmağa hazıram. Aktorun ən böyük qazancı və hədiyəsi tamaşaçı sevgisidir. Biz də Əsa teatrına gələcək işlərində uğurlar və bol tamaşaçı alqışı arzu edirik.